Sürus da o vaxtlar həmişə mənə bu Qarabağ mövzusunda keçəndə təkcə Sürus bütün şagirdlərim, Veləzdə də əsasən Sürus mənə suallar verdi. Müəllim, Qarabağı nə vaxt qaytaracaq? Mən deyirdim, siz böyüyəndən sonra, ordumuz püxtələşəndən sonra, Ali Baş Komandanımız Hasan icazə versə, onda biz vət torpaqlarımızı yağı düşməndən qaytaracaq. Və illər keçdi. Azərbaycanın mərd oğulları Ali Baş Komandanın rəhbərliyi altında torpaqlarımızı düşməndən təmizləyib Qarabağı azad etdilər. Onların sırasında məktəb illərində müəllimindən Qarabağın nə vaxt qaytaracağımızı soruşan Siruz Şirbəyli də var. O, bu müqəddəs yolda canından belə keçməkdən çəkinmədi. Mən qardaşımla fəxr edirəm. Həmişə də elə məktəbə birinci, ikinci sinifə gedəndə deyirdi ki, geydi. Mən ancaq hərbiçi olacaq. Elə gəldi, getdi, əsgəri gəldi. Gələndən də sonra dedi, atama hökmə elədi ki, mən gedirəm hərbiyə, hərbiçi olacaq. 1996-cı ildə yardımlının Zevin kəndində anadan olan Sirus, 2018-ci ilin yayında en saylı hərbi hissədə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmət edib. Xüsusi təyinatlı qüvvələrdə kəşfiyyatçı olub. Vətən müharibəsi zamanı döyüşlərə Füzuli rayonunda qoşulub. Deyir, narahat olma ata, hər şey öz qaydasındadır, inşallah yaxşı olacaq. 31-i oktyabrda haradasa 10-11 radələrində axırıncı dəfə danışdı. Ondan sonra 3-4 gün əlaqəmiz olmadı. Siruz Şirbəylinin vətən müharibəsindəki şücaəti yüksək qiymətləndirilib. Dövlət başçısının sərəncamları ilə ölümündən sonra vətən uğrunda Şuşanın və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Günay Bünyadzadə, Şahin Həsənov, Günel Habilqızı, Samir Eydarov, ASTV Xəbər.